Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mursalin. Seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Ve ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Biz Navaqıt-ül İslam Risalesini okumada devam edirik. Ve Şeyh Rahimullah artık üçüncü meseleyi bitirdi. Şeyh buyurur ki Rahimullah dördüncü mesele. Men itaqada gayr hadiyin Nebi sallallahu aleyhi ve sellem ekmel min hadiyin. أو أن حكم غيره أحسن من حكمه كالذي يفضل حكم الطواغيت على حكمه. Şeyh Rahimullah başka meseleyi getirir, hansı ki dinden çıkardan. O da kim itikad eylese ki Peygamber sallallahu aleyhi ve sellemin yolundan başka yol daha kamildir. Yani Peygamber sallallahu aleyhi ve sellemin yolu yok, başka yol daha kamildir. Veya anne hukma gayrihi ahsen min hukmi, veya başkasının yolu Peygamber sallallahu aleyhi ve sellem yolundan daha yaxşıdır, daha düzdür. Necə ki məsələn tağutların hükmü Allah'ın hükmündən üstün tuturlar. Misal gətirdi Şeyh Rahimullah. Yəni kim bu ehtiqatda olsa kafirdir. Yəni müəllif rahimullah demək istəyir ki, peyğəmbər kim etiqad eləsə, etiqad aqd sözündəndir. Düyün, bağlılıq. Yəni bir adam deyəndə ki, etiqad eləyir, yəni qəlbi ilə qəlbi bağlıdır, onu iman gətirir və onu düz sayır, təsdiqləyir. Etiqad budur. Yəni sən etiqadın nədir? Etiqadın əhlüsünə ol cəmadı məsələn. Ehtiqadım Allah'da, ehtiqadım budur, Peygamber'de budur, Kur'an'da ehtiqadım budur. Ve Melik buyuruyor ki, ''Mən ehtiqada anna gayri hadiyin Nebi sallallahu aleyhi ve sellem ekmel min hadiyin.'' Yani Peygamber sallallahu aleyhi ve sellem yolundan daha başka yol, kamildir. Yani mənası nedir? Yani küfür eder. Yani kafirdir, ümumən. Veya bu məsələdə qardaşlar, ümumiyyətlə, hökm Allah məsələsində biraz təfsilat istəyir. Çünki bu məsələdə çoxsa azıblar, xüsusən də xavariclər. Xavariclər və ya olan budaqları hizbilər. Eləsi var bu məsələni açıq bildirir. Eləsi var bu məsələni açıq bildirməsə də, hansısa bir vasitələrlə, başqa yollarla, başqa cümlələrlə, başqa kəlmələrlə işlədir, lakin mənası odur. Mənası odur. Məsələn, bəzi qardaşlar, məsələn, ola bilsin cümlələrə başa düşməsin, ola bilsin hansısa fikir söylənsin, bəzi qardaş, məsələn, deyirsən ki, nə var burada ya? Amma bu fikir hara aparır? Hara aparır? O fikrin nəticələri. Əgər fikir varsa, artıq təhlükədir. Yəni, fikirlə mübarizə aparmaq lazımdır. Çünki birinci fikir olur. Birinci fikir olur, sonra keçir əmələ. Bəzi qardaşlar məsələn deyir ki, filan kəs hansı fikirdə, əşi, nə bir nəfər və ya... Yox, o nəticələr mi? Ona görə Allah-u Teala, məsələn, fikir versə Quran-ı Kerimə, Quran-ı Kerim necə malicə eləyir? Necə deyir çəkin? Məsələn, deyir Allah-u Teala, وَلَا تَقْرَبُ الزِّنَا Zina yaxınlaşma. Demir, zina etmə. Demir, vələ təznu. Zina eləmə. Deyil, vələ təqrabu zina. Zinaya aparan yollara yaxınlaşma. Yəni, aparan. Yəni, fikirləsə, əvvəldən malicə eləyir. Yəni, deyir ki, zinadan qorunmaq istəyirsənsə, aparan yollarından çəkin. Ona görə, nə aparır şərə o fikirlər, ondan çəkinmək lazım. Bəzilə deyirəsə, heç də yoxdur ki. Heç də yoxdur, amma aparır. Səbəbidir. Ona görə şeyh buyurur ki, mən ətəqədə ənə qeyrə hədiyə nəbi sallallarsa əkmən. Yəni, bu məsələdə həmçinin, qardaşlar, Allahın hökum barədə. Kim desə ki, başqa hökum Allahın hökumundan üstündür, kafirdir. Və ya kim desə ki, başqa hökum Allahın hökumu ilə eynidir. O da kafirdir.
veya kim dese ki Allah'ın hükmü de caizdi ve başka hüküm de caizdi, o da kafirdi. Çünkü Allah'ın hükmü bütün hükümlerden üstündü ve efseldi ve düzdü, değişmeyendi. Demek ki kim etikad eləsə ki efseldi veya kim etikad eləsə ki bu da olar. Veya kim etikad eləsə ki eynidir. Veya kim etikad eləsə ki dördüncü indiki zamana uygun deyil. Artık kafirdir. Lakin kim etikad eləsə ki Allah'ın hükmü bütün hükümlerden üstündür. Efseldir ve düzdür. Üstündür. Lakin öz havasına göre, dünyavi məqsədlerine göre, öz havasına göre başka hüküm verse o kafir olmur, yani dinden çıkmır. Ve bu təfsilat mütləq lazımdır. Yoxsa azacaq insan. Çünkü xavariclər bunu deyilmişler. Xavariclərdə bu təfsilat yoxdur. Xavariclər deyirlər, Allah'ın hükmünü hüküm vermeyen kafirdir, qutardı. Əhl-i sünnə təfsilat verir. Çünkü bunun səbəbləri var. Ve en birinci bilmek lazımdır ki, o Maide suresi 44. ayı var. 544. Hatta buna da bir şey değil. 544. 544. Yani 5. sure, yani ki başa düşmez. 5. sure 44. ayı. Orada Allah Teala buyuruyor ki: "Ve men lem yahkum bima enzelallahu fe ulaikumul kafirun." Kim Allah'ın hükmünü hüküm vermezse onlar kafirdirler. Yani birinci bu hüküm var da bir tane bu ayet yoktu. Başka ayet de var. 44 45 gelir sonra. Orada deyir zalim, sonra 47'de gelir ki fasik veya eks. Yani Allah'ın hükmünü hüküm vermeyen kafir de olabilir, zalim de olabilir. Fasik de olabilir. Üçünden biri. Yani o demedi hüküm Allah'ın hükmünü hüküm verir. Derhal kafirdir. Bu birinci mesele. İkinci mesele bu mesele hamına aittir. Hamına. Mesela ata öz evlatları arasında görsen zulüm eledi. Birine adil oldu, öbürsüne zulüm eledi. Allah'ın hükmünü hüküm vermedi. O demedi o çıktı. Dinlen yani. Çünkü bu ayada Allah Teala buyurur وَمَنْ كِيم fergi yoktu kim وَمَنْ كِيم fergi yoktu وَمَنْ لَمْ يَحْكُمْ بِمَا hansı mesele olursa olsun kim ve hansı mesele olursa olsun وَمَنْ لَمْ يَحْكُمْ بِمَا hansı mesele olsun بِمَا اَنْزَلَ اللّٰهِ Allah nazil ettiği kimi hüküm vermese o kafirdir. Yani fergi yoktu. Ayada fark koymayayım. Kimdir? Hatta ona göre burada Şeyhülislam'ın sözü var diye Şeyhülislam buyurur ki rahimullah ve kullu men hakama beyne'l ithnayn fehuve qadi. Fehuve qadi. Kim iki nefer arasında hüküm veren artık gazi sayılır. Yani hakim sayılır. İki nefer arasında hüküm veren artık hakimdir. Sonra Şeyh buyurur rahimullah sonra bazı sözlerinden sonra hatta allazi yahkum beyne sibyan fil hutut hatta uşaqlar arasında xət çəkən ki var o orada hakimdir deyir. O orada hakimdir. Fe inna sahaba kanu yu'addunahu min el hukam. Sahabeler onu hakimdən sayırdılar. Hatta heyette oynamırlar uşaqlar, balacalar. İndi düzdür, qabağ oynayırlar, indi telefondadırlar hamısı. İndi yoxdur heyette uşaq. Lakin qabağ, xət çəkirdilər, böyle oynayırlar, atlanırlar. Oynayırlar. İbn-i Teymiyyə deyir ki, sahabələr ona hakim sayırdı orada. Məcmun Fətavi 18. cild 170. səhifə. Deməli, Allah'ın hükmünü hüküm verməyən birinci hamına aiddi. İkinci, xavariclər özdən çıxardıblar. Deyiblər, yox, bizə aid deyil. Bu bir. Xavariclər deyiblər, bizə aid deyil və həmçinin onlar deyirlər ki, hakimə aiddir. Yox, hamımıza aiddir. Hamımıza.
Sadece hüküm veren halları var. Bir eyni olabilmez. Bu birinci. İkinci kardeşler, demeli ayede ki, Maide Suresi 44. ayede ki olan küfür, küçük küfürden söhbet gelir. وَمَنْ اَيْمَيْهُمْ بِمَا اَنْزَلَ اللّٰهُ فَاُولَيْكُمْ الْكَافِرُونَ Küçük küfürden söhbet gelir. Büyük küfürden yok. Çünkü küfür iki növdü. Küçük ve büyük. Bunu mutlaka ayırmalısın. Havariciler bu yoktu. Azırlar onlar. Onlar küfür tardı. Kafir. Özlem Müslüm dinden çıkarlandı. Var küfür dinden çıkartmıyor. Mesela ne kadar delil var ki gösterir buna. Delillerden mesela Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Sibabel Muslim fusuk Müslümanı sövmeyi fasıklığı ve kitaluhu kufur. Öldürmeyi ise ne diye? Küfürdür. Lakin burada söhbet küçük küfürden gelir. Aydın da gelirse bu cür hadisler var. Deliller ki küfür var, büyük küfür var, küçük küfür. Zulüm var, büyük var, küçük. Fisk var, fasıklığı büyük var, küçük. Nifak, münafıklığı, nifak var, büyük var, küçük. Aydın da bir hadiste gelip ki Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki 3 şey veya 4 şey kimde olsa hatta diyeyim ki halis münafıktır. Yani korkuzmak çok. Mesela danışan da yalan danışar. Yaxşı, birden yalan danıştım. Münafık oldun yok. Burada söhbet küçük nifakdan gelir. Aydındır. Böyük nifak hansıdır? Hansı ki zahiren etikad gösterse de etikad edilir, kalbiyle iman getirmeyen. O da münafık. Asıl münafık odur. Ama kim ki iman getirir kalbiyle, zahiren de sadece bazı emellerinde nifak deyirsən, ona göre münafık sözünden biraz çekin. Değil mi? Münafıkdır. Deyilən emelinde nifak var. Bir de adam istənib deyir, münafık. Hele demek olmaz. Çünkü münafık demeyi, kafir demeyden de pisdir. Kafir demeyden de pisdir. Çünkü münafık, sen yani deyirsən ki, kalbinden, öyle bilirsən ki, haberin var. Demek istəyirsən ki, kalbinle iman getirmeyip adam. Ya sen artık küfüre girdin. Küfür edin. Ne için? Çünkü kalbinden haber verdin. Qeybden haber verdin. Dedin de olmaz demek. Filan kez münafıkdır. Deyin, əməlində nifak var. Bu düzgün ola bilər. Ha. Əməlində nifak ola bilər. Ama münafık yok. Çünkü münafık kafir deməkdən de pisdir. Deməli, ayədə söhbət nədən gedir? Küçük küfürdən. Çünkü ayədə desək ki, böyük küfürdür və ümumən ayəni götürsə, necə xavariciler götürürlər? Xavariciler bu təfsilatı gelmirlər. Ümumən götürsə, hər bir günah eləyən kafirdir. Ve hiç kimse məsul deyil. Xavariciler, mesela ne için orluq eləyəni kafir deyiblər? Onlara deyəndə dəlil nədir? Bu ayəni gətirirdilər, 5:44. Və mənə məhkum mənzə Allah fəuləyəkəmə kafirən. Zina eləyən deyidilər kafir, ne o dəlil? Amelen mehkum ben zallahu fevleyakunu kafirin. 5:44. Her bir meselede, her bir. Ama biz deyirik təfsilat var. Böyük günah sahibiyyat kafir deyil. Ve ayede küfür dinden çıxardan deyil. Dinde sağlanan sadece böyük günah deyil. Dəlil İbn Abbas. Dəlil İbn Abbas'ın təfsiri. İbn Abbas bu ayeni təfsir edəndə dedi ki ayədə küfür küçük küfürdür. Xavariciler rədd eləmək üçün. Nəhrəvanı get taxı. Əli bin Əbi Talib radiyallahu anhu hazırlaşmışdı xavaricilərlə döyüşməyə. İbn Abbas istədi ki getsin onları başı salsın. Əli radiyallahu anhu etiraz eləyirdi. Artıq qərara gəlmişdi. Onlarla döyüşməyə, onlarla döyüşmək sünnədir. Savabdır. İbn Abbas'a sonra icazı verdi, israr elədi, icazı verdi, dedi, gedirsən onlara Qurandan dəlil gətirmə. Çünki Quran çox mənalıdır. Mütəşəbihliyi çoxdur, yəni başqa məna verə bilərlər özlərindən. Necə ki, bugün də görürük. Hamı Qurandan dəlil gətirir, amma hər kəs bir söz deyir. Çünki ne üçün sünnə istinad eləmirlər. Sünnəyi də səhih sünnəyə istinad edəmirlər. Ola bilər sünnə gətsin, uydurma hədis. Sahabilərə istinad edəmirlər. Sonra üçüncü məsələ. Ona görə hər kəs bir şey danışır. Amma məsələ istinad edəsən, məsələ bir olsa, o başqa. Ona görə niyə üçün müxaliflərlə
mübahisə eləmək düzgün deyil. Çünki məsələlərimiz, yaxınlaşmalarımız fərqlidir. Onda məsələ başqadır. Bizdə məsələ başqa. Onda yaxınlaşma başqadır. Bizdə başqa. Ona görə vaxtını ancaq itirirsən. Sadəcə bəzi istisnalar təbii ki orada var. Ona görə şeyx buyurur, rəhimullah, bu məsələləri qeyd edəndən sonra yəni siz başa düşdünüz də xavaricdən bizim aramızda bu məsələ nədir? Onlar ümumən götürür, biz təfsilat veririk. Təfsilat veririk. Deməli, İbn Abdülbar buyurur, rahimullah. وَقَدْ ضَلَّتْ جَمَاعَةٌ مِنْ أَهْلِ الْبِدْعَةِ مِنَ الْخَوَارِجِ وَالْمُعْتَزِلَ فِي هَذَا الْبَابِ وَاحْتَجُوا بِآيَاتٍ لَيْسَ عَلَى ظَاهِرِهَا. İbn Abdülbar deyir ki, rahimullah, bu ayə barədə 5:44-dən danışır. Maide surəsi 44-cü ayə. Deyir, bu ayə barədə çoxusu bidət əhlindən xüsusən cəmaatlar zəlalətə düşdülər, xüsusən də xavarici və mötəzillərdən bu məsələdə, bu mövzuda. Bu ayəyə ayəni zahirən götürüblər, təfsilatı varmayıblar. Ayəni zahirən götürüblər, təfsilatı varmayıblar. Deyir, zəlalətə düşdülər, azdılar. Tamhid kitabı İbn Əbdülbarın 17-ci cild 16-cı səhifə. Sonra Məhəmməd Rəşid Rida rahimehullah təfsirül mənarda buyurur. Buyurur. Və əmmə zahirul ayə ləm yəqul bihi əhəd. Qat. Yəni ayənin zahirinə heç bir alim deməyib. Təfsilat veriblər. Xavaricilərdən başqa aydındır. Təfsirül mənar 6-cı cild 406-cı səhifə. Sonra Acuri rahimehullah buyurur. Və mimmə yəttəbil haruriyyə. Haruriyyə xavaricilərdir. وَمِمَّنْ يَتَّبِ الْحَرُورِيَّ مِنَ الْمُتَشَابِهِ Yəni bu 5-ci surə, 4-cü ayə üçün Acuri deyir ki, bu ayəni harurilər dəlil gətirir. Ümumən götürüb dəlil gətirirlər. Yəni xavaricilərin yoludur. Şəriyyə kitabı 27-ci səhifə. Sonra Cəssas buyurur, rahimehullah. Cəssas deyir ki, Əhkəmül Quranda 2-ci cild 534-cü səhifə وَقَدْ تَعْوَلَتِ الْخَوَارِجِ هَيْدِهِ الْآيَا عَلَى تَكْفِيرِ مَنْ تَرَكَ الْحُكُمْ مِنْ غَيْرِ جُهُودِ Yəni bu ayəni xavariclər təvil ediblər ki Allahın hökmü ilə hökm verməyən barədə inkar etməyən barədə təvil ediblər və təkfir ediblər. Cəssas deyir rahimallah Əhkamül Quranda və yəni fərq bizimlə onların arasında xavariclərin onlar ümumən götürüblər biz təfsilatla Biz yox, ümumiyyətlə, əhlüsünə bacama alimlər. Bu mövzu biraz böyükdir. Gəlin, qarışdırmayaq. Yavaş-yavaş mərhələnə gedək. Burada bir neçə dənə çalışacaq, bir iki dərsə, üç dərsə görək. Ya az, yəni əsas şeylər deyim sizə. Çünki bunda azıblar. Bunda azıblar. İnşallah aydındır dərs. Uzun olmadı. Hə, aydındır. Nəsə, suallar varsa verin dərsə aid. Allah... Şeyxə rəhmət eləsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.